Özü de qul olan, ağadan değil. Sen gel kainatın şahından çekin. Aşkar ağlayanın ahı yarıdır. Pünhan ağlayanın ahından çekin. İnsana qəsd edən bil ki insandır. Həyat başdan başa bir imtahandır. Düşmən gülləsinə dözmək asandır. Dostun nizəsindən oxundan çəkin. Ay Ayşə, haq danış, həqiqət söylə. Zirvəyə çatmazsan qeyri heç nə ilə. İkinci, uzaqdan ehtiyat elə. Birinci, həmişə yaxından çəkin. İkinci, uzaqdan ehtiyat elə. Birinci, həmişə yaxından çəkin. Halal çörək yiyə-yiyə, şükürlə əl açıb göyə, mən doydum, ac varmı deyə, yoxlayan əsl insandır. Gözəlliyin sorağında, diz çökərək qabağında, gülü gülün budağında qoxlayan əsl insandır. Ayşə, söylə sözünü düz, yalan kəlmə qızardar üz, cismi yox, vicdanı təmiz, saxlayan əsl insandır. Şeirin müəllifi Ayşə Səyyad qızı.